qədimdən bu günümüzə qədər ay adları təbiət hadisələri, iqlim dəyişiklikləri və insanların gündəlik müşahidələri əsasında formalaşıb. Tarixi məlumatlara görə Azərbaycanda ayların adları əvvəllər fərqli olub. Məsələn, yanvar ocaq, avqust qora bişirən, sentyabr yığım, dekabr isə aralıq adlandırılıb. Azərbaycanda əvvəllər ay adı kimi böyük çillə, kiçik çillə, bozay, elbaşı yaylaqdan qayıdan ay, maral böyrən ay, camış qırılan ay və s. kimi ay adlarından istifadə olunurdu. Təbii ki, bu ay adlarının hər biri xalqımızın məişəti, dünya görüşü və belə deyək ki, sosial həyatı ilə bağlı olan adlar edir. Araşdırmalar göstərir ki, bu adların hər biri Roma mifologiyası ilə, Roma tanrılarının adı ilə əlaqədar formalaşmış ad sistemidir. Bu ay adlarının iki cür qiymətləndirmək olar. Biri var, xalqın verdiyi ay adları, təbiətin dəyişməsinə görə verilən ay adlar, bir də mövcud olmuş dövlətlər tərəfindən verilmiş ay adları. Bizdə deyə bilərlər xalq arasında biçin ayı, əkin ayı və s. Ancaq bunlar daha çox xalqın müxtəlif bölgələrdə yaşamasından asılı olaraq verilmiş adlardır. Son günlər Azərbaycanda ay adlarının dəyişdirilməsi ilə bağlı müzakirələr yenidən gündəmə gəlib. Sosial şəbəkələrdə və ictimai müstəvidə xalq təqvimində işlədilən ay adlarının rəsmi istifadəyə qaytarılması təklif olunur. Mənim düşüncəmə görə ümumiyyətlə Azərbaycanda əgər ad dəyişikliyi olacaqsa ayların adında, ola bilsin bir neçə ay adında dəyişikliyi ola bilər. Bu mümkündür. Ancaq bu türk xalqlarının, türk dövlətlərinin məncə birgə şəkildə, məsləhətli şəkildə atılsa daha yaxşı olur. Mütəxəssislər hesab edir ki, ay adlarının dəyişdirilməsi təkcə terminoloji məsələ deyil, həm də mədəni yaddaş və ictimai qəbulla bağlıdır. Bəzən insanlar arasında belə bir düşüncə hakim olur, belə bir düşüncə formalaşır ki, biz bu adlardan imtina eləyək, yəni Osmanlı türklərində olduğu kimi Ocaq, Şubat, Mart, bunların adlandırdığı formada ay adlarından bu şəkildə istifadə eləyək. Təhlillər göstərir ki, əslində Osmanlı türklərinin bu gün istifadə elədiyi adlar da onların, yəni türk mənşəli sözlər deyil. Ocaq və Aralıq ayları adlarını çıxmaq şərti ilə yerdə qalanları ərəb dilinin təsiri ilə daxil olmuş adlardır. Və bunların dildə işlənmə məsələsinə və dəyişdirilməsinə gəlincə, əgər nəzərə alsaq ki, dünyanın inkişaf eləmiş xalqlarının hər birində bu ayların adı olaraq bu sözlərdən istifadə olunur və Azərbaycan ədəbi dilində də kifayət qədər sabitləşibdir, bu adların dəyişdirilməsinə zərurət yoxdur. Ayları necə adlandırdığımızdan asılı olmayaraq zaman öz axarı ilə davam edir və bu bir şansdır ki, siz öz xəyallarınıza çatasınız. Nilufər Adil qızı, Əli Abbaslı, Səhər çağı.